Uşaqlar, biz öz vəzifə öhdəliyimizi və əlbəttə ki, vətən borcumuzu bütün şəhidlərin qarşısında ödəyirik və ödəməyə də məcburuq. Çünki bu bizim alın yazımızdır və biz onlara məhz torpaqlarımızın azadlığı uğrunda vuruşan döyüşlərdə şəhid olan hər bir şəhidin borcunu, bax, biz azərbaycanlı qadınları və azərbaycanlı kişiləri ödəyirik. Bununla da bahəm bizim neçə-neçə igid əskərimiz, hərbiçimiz var ki, müharibədə iştirak edərək bəziləri yaralanmış, bəziləri qazi olmuş, bəziləri isə hələ də naməlumdur, hələ də tapılmayıb və onlar sağ və yaxud da ki, şəhid olaraq tapılması faktı hələ də sual altındadır. Çünki hələ də 100 nəfərdən çox şəxsin axtarışı gedir. Onlar sırasında elə eyni zamanda bizim qazilərimizin sırasında bizə də maraqlı olan və eyni zamanda bugün də studiyamızın qonağı olan bir qazimiz də var ki, o da Qarabağ qazisi, bizim dostumuz artıq bundan sonra Pərviz Əliyevdir. Xoş gəlib, səfa gətirmişsiniz Pərviz. Xoş gördük. Sağ olun, verilişinizə dəvət elədiyiniz üçün təşəkkür edirəm. Pərviz, neçə yaşındasınız? 23 yaşındayım. 23 yaşındasınız. Döyüşlərə könüllü olaraq qoşuldunuz, yoxsa? Mən 3 ayım tamam olmamışdı, əsgər kimi getmişəm. Gedəndə heç bilmədim də, müharibəyə gedirəm. Ali təhsili bitirdin, daha sonra artıq... Gedəndə elə bir onu xəbər verə bildim ki, evə deyin, Bakıdayım, qoyun nigaran qalmasınlar. 4 gün, 5 gün sonra xəbər tutdular, xəbər verməli oldum, Füzulidəyəm. Döyüşlər gedir, amma evdəkilər elə bilir ki, mən Bakıdayım. Yaralandığımı da 4 gün sonra bildilər, 4 gün sonra xəbər vermişlər. 11 gün döyüşlərdə oldum, qazandığım təcrübə kifayət elədi. Yəni, hərbi xidmətə gedirsən, hələ hərbi elə əskərliyə gedirsən, yəni deyək ki, əskərlik kişilik məktəbini dərsi keçirsən artıq və buradan inanmıram ki, kimsə düşünə bilərdi ki, mən hərbi xidmətə gedib bir dəfəlik müharibəyə gedəcəm və bu his, bu qurur iki qat insanda artır ki, sən adi hərbi xidmət keçməmsən. Sən məhz müharibə dövrü şəraitində olan hərbi xidməti və eyni zamanda qəhrəmanlıq borcunu keçmişsən. Hansı ərazilərdə? Füzulidə olmuşuq. Bütün kəndləri demək olar ki, gəzmişəm. Axırıncı kənd var idi, xüsusi bir yer idi. Ora Cəbrayilla sərhəd idi. Orada yaralandım. Amma mən bilirdim demək olar ki, 6 ay qabaqçadan zətdən hərbiyə gəlməmişdən, 6 ay qabaqçadan hər gün dua edirdim ki, Allahım mənə xeyirlisi ilə şəhidlik qismət elə. Mən bütün tanışlarım bunu bilir. Hamısı söhbət düşəndə öyrəşmişdilər. Demək olar ki, yenə başladı deyirdilər. Amma mən çox ürəkdən istəyirdim. Şükür Allah ki, demək olar ki, məqsədimə çatdım. Və eyni zamanda ətrafında olan dostlar, yəni ki, tanışlar və eyni zamanda sən bunlardan da əlavə getdin cəbhədə özvə əskər dostları qazandın. O dostların arasında şəhid olanlar oldu mu? Bəli, şəhid olanlar oldu. Biz ilk eşalan olduğumuza görə düşməni üzbəüz gəldik. Biz xeyli sayda etki verdik. 50-dən artıq yaralı, 20-dən çox da şəhid. Demək olar ki, müharibənin ilk 10 günündə xeyli sayda itki deməkdir bu, bir günə. Siz üzr istəyirəm, hansı universiteti bitirmişsiniz? Qafqaz Universitetini, indi ki, Bakı Mühəndisliyi Universitetini. Amma mən bildiyim qədərilə siz hərbi xidmətə getməmişdən öncə
bir obraz canlandırması. Xocalı soyqırımıyla bağlı, özellikle bu il. Obrazını. Bu ilin, düzdür mü, 2020-ci ildə Xocalı soyqırımıyla bağlı bir səhnəcik var idi. Həmin o səhnəcikdə əsir düşən zaman, bax, bəli, o rolu canlandırmışdı və həmin o rolu elə bir ki, hadisəsini cəbhədə yaşamışdı. O haqda birazdan, çünki istəyirik ki, həmin bax, o canlandırıldığınız rolu izləyək, daha sonra üzərindən danışaq ki, o canlandırılığının aylar öncəki rol necə oldu ki, həqiqətə çevrildi. Ertuğrul, bizim qazimiz 15 gündür ki, danışa bilmir, düzdür mü? Nitqi dili tutulmuşdu, səhv etmirəmsə. Amma şükür Allaha ki, yavaş-yavaş müsbətə doğru irəliləyiş var. Və Pərvizəm, biz yəni bu reklam arasında danışdıq. Nə qədər ağır olsa da, biz istəyirik ki, biraz xatırlayaq. Bax, siz mənə danışdınız. Hətta qeyd elədiniz ki, məhz orada döyüş gedən vaxt, deməli, siz orada ancaq demişsiniz ki, qışqırmışsınız ki, qorxmayın, yəni öz o yaralılarınıza deyirmişsiniz ki, kömək gəlir. Yəni, narahat olmayın, kömək gəlir. Danışın. Bilirsiniz, insanı güllədən də qabaq ümitsizliyi öldürür. Mən bilirdim ki, ümitsiz olsaq, biz oradan sağ çıxa bilməyəcək. Həzrət-i Musa qırmızı dənizin yarılacağını bilmirdi. Amma ümidi var idi. Ümidi var idi ki, onunla daha xeyirlisi qismət olacaq. Mən də həmsinin gördüyüm adamlara deyirdim ki, yaralı vəziyyətdə olanlara deyirdim ki, qorxmayın, kömək gələcək. O andan sonra özüm də yaralananda bilmədim ki, o mən dediyim qorxmuyundu, yoxsa o biri. Amma siz bayaq qeyd elədiniz, elə həmin əskərlərimizə də, yaralı əskərlərimizə də kömək gəldi və siz də və digər əskərlərimiz də bayaq dediniz, şəhid duası. Hə, Ali İmran surəsinin 169-cu ayəsidir. ولا تحسبن الذين قتلوا في سبيل الله أمواتا بل أحياء عند ربهم يرزقون. Bunun tərcüməsi budur ki, şəhidlərə ölülər deməyin. Onlar ölü deyirlər, fəqət siz onları görməzsiniz. Bunu deyəndən sonra elə bildim ki, fərqli bir duyğu hiss elədim özlüyümdə. Sanki nəyisə məni irəli atırdı. Yanda da döyüş yoldaşım gedirdik də ancaq qabağa. Bu, Allahdan gələn bir gücdür. Əlbəttə, Allahdan gələn bir güc idi. Deyirəm də, orada elə möcüzəvi şeylər olurdu ki, heç danışsam, görsəz, inanmazsınız da, ancaq yaşamaq lazımdır. O, ancaq duanın gücünə inananlar üçündür. Mən çox təşəkkür edirəm. Sizə və sizin kimi oğullara, digər qazilərimizə, yaralılarımıza minnətdarıq. Allah şəhidlərimizə rəhmət eləsin. Çox sağ ol, Pərviz. Əziz qardaş, gəldiyin üçün minnətdaram, var olasan, inşallah tezliklə sağalacaqsan, tam sağlamlığına qovuşacaqsan və mən bildiyim qədərilə qayıdacaqsan yenidən ordu sıralarına. Minnətdaram, təşəkkür edirəm, Pərviz. Müzik